alim ola ya ondan da böyle şahsiyetler ola. İntihar da benim nezarımda o vakiyet ne mene bir kere yadım onu diye. Benim ustadım evvelde olup bir İsabala Meret, Serafli. Sonra da gelmişim Tebriz'de resmi ustad. Ondan sonra bunlar ben işlemci Gayi Selimi ile işlemci Usta Selimi, Beycehani ile Erzeli'nin, Dağıtistan Pırı'ndan her esinden bir şeyler adam alıp. Ve çok bizim zat o musikiden ki sen bir çok behrelenmiş o biz Azerbaycan musikisinden, Azerbaycan büyük musiki salonlarından ki o tarafdan parçalardan mesela ibaret de Hacı Xan Mehmetov'dan, Ramiz Gülyov'dan, Həbib Bayramov'dan böyle ilah. Ondan sonra büyük ahengi sazlar vardı ki şimdi bugün dünyada mesela adları vardı Azerbaycan musikide. Zahangir, Zahangir, Zeyir Hacı Beyov'un eserler, Zeyir Hacı Beyov'un yanı Azerbaycan musikisinde çok çok büyük təsiri vardı, olubdu. Elə nə mənə ki Azerbaycan musikide işleyenler, hamısı onun yolun, onun xəttin gedirlər. Bu biz görə görməyə, o musikçi təkamül tapıbdı bir tərəfdə, ya indi burada, ya indi orada, ya indi bir şərait olub. Ondan hamı bəhrələnib, mən də bəhrələnmişəm, çox zor vəziyyətdə, çətin vəziyyətdə. Onda bu tür nə var, zat filan yox idi, radiodan bir parazitdi, parazitdi bir şeylər işlərdi o. Ağır sualdır, mən ona bilmirəm, nədir cavab verəm, hünərdir daha, hünər o biz işlərdən bir əcənə, o biz sənətlərdən bir əcənə yuxarı bir şeydir, zərifdir, buna qəşək ehsas istəyir, buna yaxşı ayrı cür bir içəridə bir adam istəyirdad istəyir, ehsas istəyir, onlar lazımdır, ondan sonra da hünərməndir biraz zərif olur, ondan sonra olağa kəşf eləmək, olağa pərveriş vermək. Ondan sonra hünər adamın özünə yox, hünər adama gələ xalqinə verə, ondan istifadə eləsinlər. Yoxsa mən öz-özümə bir iş gördüm, tək otaqda bir olmaz bir şey. Mənim zindəcanımın da hünər o qədər təsiri vardı ki, olub ki və vardı da ki, nə? Yəni onsuz mən yaşayamayam. Mən laf bətər keyfsiz olanda da, ki bir dən adam olur da, keyfsiz olanda, bir dən görürsən yatmışam təbisin deyəm, bir dəfəsini yadımda gördüm elə, yoldaşlar gəlmişdi baxmağıma, gördüm eşittim ki, deyirlər ki, bura ayağım vurur ki, nə? Ayağım ritmi vururdu, bir şey. Yani birden gelirdik, birden televizyonda birden gelirdik, 3 saat zapt ederdik, 5 saat zapt ederdik. Ve seyreden ile o bizim hemşire dağılır. Biz öyle indi yukuda gören de olur görer o. Ey bile tesir olur. Yani onsuz da biz hünermen bir yaşayamaz. Muğamlarımız vardı, muğamlarımızda bu muğamların hərəsində bir tür ehsaslar vardı, hərəsində bir tür rəhlər var, hərəsində bir tür hislətlər vardı. Bunlar onlar görsədər, bunların bir şəraiti var və hətta məsələn indi bizim muğamlarımız budurdu ki, hər şeyi hər muğamda oxumazlar, elə ona yaraşan şey oxuyarlar. Yəni ki, biri ki gəlir, fərzən vilayəti oxuru, o gələk ona bənzər ki, məsələn bir
yerinden, yurdundan uzak düşmüş bir böyle bir şerait, böyle bir şeylerden papa okuyor. Yani ona bir de. Bizim de musikimizde mesela geliriz biz her zaman mesela secah salar olur. Secah sala sala, secah bizim güle bülmeye Azerbaycan musikisinin, Azerbaycan halkının içinde secah hamının yüreğindedir, mağzındadır. Hiçbiri musiki de bilmiyor. Hatta bizim görürsen ki mesela bir de gidesen bakarsın görürsen mesela okşullar bir de matem yerlerinde, gabrüsünde falan baksan görürsen ki o gelip yetim secah üstünde olup diğerleriyle bu türlüsüne o olur. O bizim zaten. Bir de ki bir de gelir secah salanda onda ihsas sar gelir. Mesela gelirsen görürsen secahın bir yerini yersen mesela bir de görürsen salağın özünü ağlamak tutup. Zaten görürsen Allah'a bir şeydir daha. Allah'ınla bir daha. Orası ben bilmiyorum nasıl. Biz öyle işleyende biz bile bu ruh Allah bizi yarattı. Biz de o şeyleri ya, elimizden ya yaratıp Allah suyan adamlara. Teşekkür ederim ki siz gelmişsiniz burada, Ahmet sahnesiniz, hüner seyansınız, hüner mendüsünüz, biz ele, sizin hüneriz ele, ele hünerdücü tamam hünerler saçır koyur halkın ihtiyarında. Allah'a bağırmasın siz gelmişsiniz, sizden biz tamam hüner seyanlardan çok açık kalbilerimize, hüner mendilerimize hıtmayı teşekkür ederim.